Mən orada qonuşum. Salam aleyküm dostlar. Bizi izleyen buradan hamıya salam. Əl işimizdən belə bir gül farsunkalardır. Özümüz üçün hazırladığımız farsunkalardan biridir. İnşallah sizlərə göstərirəm yuxa bişirməyini. Bu pişənlərdir. Nətəri yuxa gülü vurur. Bir dənə baxın özünüz də. Kimsə istəsə sifariş verə bilər. Sacın qalınlığı 8 mm, farsunkanın qalınlığı 2,5. Bax belə, hətta bunun altına hələ biz çox qoymuşuq. Bir balaca azaltmaq lazımdır. Çox sərfəlidir yazmaq baxımından. Elə bilsiz şam işığıdır. Yəni bunu bizimki bizə oxşatmağa çalışanlar çoxdur. Amma o effekti yəni alan adamlar görmür. Buyurun, kimsə istəsə sifariş verə bilər.